Sürekli suallara cevap vermeye hazırsınız. Bəlim. Biz hansı respublikada yaşayırız? Azərbaycanda. Azərbaycanın paytaxtı hansı şəhərdir? Bakı şəhəri. Dənizimizin adı nədir? Xəzər. İkinci Qarabağ müharibəsində Azərbaycan neçə günlük müharibədə qalib gəldi? 44. Zəfər günümüz nə vaxtdır? 8 milyon. İkinci Qarabağ müharibəsində neçə şəhidimiz oldu? 3. Şəhidliyin rəmzi hansı güldür? Xarı bülbül. Xarı bülbül harada bitir? Şuşada. Bir ildə neçə ay var? 2. Bir ildə neçə fəsil var? 4. Fəsilləri ardıcın say. Gümüş, yaz, yay, ayır. Hər fəsildə neçə ay var? 3. Mart, aprel, may. İyun, iyul, avqust. Yaz. Sentyabr, oktyabr, noyabr. Hayır. Dekabr, yanvar, fevral. Üç. Bir həftədə neçə gün var? Yedi. Bir sutkada neçə saat var? 24. Bir saat neçə dəqiqədir? Qara qızıl nədir? Neft. Ağ qızıl nədir? Pambıq. Göy qurşağı neçə rəngdir? 7. Göy qurşağının rənglərini ardıcıl say. Qırmızı, nalıncı, sarı, yaşıl, mavi, göy bənişəyi. Afərin uşaqlar. Siz sürətli suallara sürətli cavablar verdiniz. Yumuşaqlar.